Natiq Atakiyevə məfəaliyyətinə Fizika institutunda başlayıb. Daha sonra 64-67-ci illərdə Rusiyada Birləşmiş nüvə tədqiqatları institutuna ezamiyyətə göndərilib. Öz biliklərini dayandırmadan artırmağa çalışan fizik Amerika Birləşmiş Ştatlarının Kolumbiya Universitetində də tədqiqat işləri aparıb. Daha sonra vətənə qayıdan alim Azərbaycan Milli Elmlər Akademiyasında nüvə tədqiqatları laboratoriyasına rəhbərlik edib. O nüvə sahəsi üzrə araşdırmalar aparırdı. Alimin tədqiqatları xarici ölkələrdə də izlənilirdi. O 1994-cü ildə Meksikanın Milli Muxtar Universitetinə dəvət olunub. Natiqa Takiyev tezliklə bu ölkənin Elimlər Akademiyasının üzvü olub. Onun fizika sahəsində 121 məqaləsi beynəlxalq jurnallarda çap edilib. Dünyanın ən məşhur elmi nəşrlərindən olan Web of Science jurnalında onun əsərlərinə 1173 dəfə istinad olunub. Natiqa Takiyev həmçinin Latın Amerika Azərbaycanlılarının Assosiasiyasını yaratdı. Go. What's up, man?